Agrar tədarük təchizat açıq səhmdar cəmiyyət olaraq növbəti mövsüm üçün bizim ən ciddi hazırlığımız hal-hazırda fermerlərimizin ixrac bazarlarında nə kimi görüləcək işlər varsa o barədə onlara təlimlər təşkil eləmək və onların müstəqil şəkildə öz məhsullarını ixrac edib gəlir əldə etməkləri üçün hansı prosesləri düzgün təşkil etmək lazımdırsa o barədə onlara məsləhətlər vermək olacaqdır. Biz hal-hazırda intensiv təlim planları üzərində çalışırıq. Bu təlimlərimizi və konsultasiyalarımızı mövsümlər, məhsullar və regionlar üzrə bölərək fermerlərimizlə birbaşa yerində, rayonda, onların təsərrüfatında və yaxud ümumi təlim keçiriləcək mərkəzlərdə fermerlərimizi toplayaraq onlara birbaşa bu ixrac proseslərini həyata keçirmək üçün lazımi bütün məlumatları, bütün təlimləri verməyi planlaşdırırıq.